Ha, bir iki kəlmə deyə yoxsa? Səftər əmi biraz muğama qulaq asandı, ona görə ona icazə istədim. Ay əcəl təbiətin qayda qanunu insan bu dünyaya gəlmək üçündür. Əcəl təbiətin qayda qanunu insan bu dünyaya gəlmək üçündür. Qəlbində məhəbbət, beynində şükür, yaxşı yaman seçmək üçün deyər. Hərə bir taht qurur, şahlıq eyləyir. Hərə bir taht qurur, şahlıq eyləyir. Min qanlar uydurur, mən haqqam deyirəm. Kimi üryan gəziyir, kimi zər geyir, talihin gəlişi görmək içindir. Ay bu qaca dünyanın iki dirizi, gecə gündüzü o əcəl dediyim bir gündə bizi həyat qəfəsindən silmək üçündür. Aman ay aman ay şikar üçün ad verdilər quzğuna, şahın qəlbi yaralandı qoymuyor. Tərçə qıy çəkdi, dağlar qartalı yuvasından aralandı, qoymuyor. Ahunu maralı kimsə alıb xəstə, kərkədən əsəbi pələk can üstə, min aslan ürəyi polat qəfəsdə, Səttar müəllim daşa dəydi, paralandı, qoymuyor, qoymuyor. Şəlih müəllim, buyurun. Əhməd Nəsirdin, ey, aman ey, ey. Əhməd Nəsirdin nədir hər yerdə, min qanlar silahı kəşf olur gündə. Hay bəs onlar bilmir ki, sonu gələndə insan bu dünyada köçmək üçündür. Ama mən əzirəm, aydın olsun, ay doxsun, aydın olsun. Bugün Yasin əmni balasının toy günüdür. Ey qohumlar, ey dostlar, gözləriniz aydın olsun. Aman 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 aman